gedir ikinci ildə gəlib dünyaya. Qatar vaqonlardan ibarətdir, vaqon adamlardan, bir də pəncərələrdən. Vaqondakı pəncərələr daha çox göz və əllər deməkdir. Göz və əllərdən ibarət olur adamlar ayrılıqlar gəldiyi zaman. Gedər, qatarlar gedər, qalar ayrılıqlar qalar qatarların getdiyi yerdə. Vağzallar ayrılıq yeri deyil ki təkcə, vağzallar görüş yeridir həm də. Gələr, qatarlar gələr, qalar ayrılıqlar qalar qatarların gəldiyi yerdə. Hər ayrılıq bir görüşün, hər görüş bir ayrılığın nöqtəsi aqibətidir. Hər nöqtə son və başlanğıcın sığındığı yer. A nöqtəsindən B nöqtəsinə gəldi, B nöqtəsindən C nöqtəsinə getdi. Gəldi və getdilər, parça-parça doğrayar yolları. Ayrılıq kəsilən yeri yolların. A nöqtəsindən B nöqtəsinə gəldi, A nöqtəsindən getdi deməkdir. Bütün gəlişlər gedişdir öncə. Gedir beləcə hər şey, bəzi sürətlə, bəzi zasta, bəzi tərpənmir gedir amma, gedir o ağac, gedir o ağacın yanındakı o ev, gedir o evin içindəki o masa, o şqaf, o çarpayı, çarpayda illərdir yataq xəstəsi, baxıb ümitsiz-ümitsiz gedirəm dedi. O nə vaxtsa yaraşıqlı, səyahət etməyi sevərdi qatarlarda, indi ümitsiz xəstə, ikinci ildə gəlib dünyaya.